Ətraf mühiti çirkləndirən əsas faktorlardan biri də plastik qablaşdırma tullantılarıdır. Statistikaya görə hər il dünyada 500 milyon ton plastik məhsul istehsal olunur. Plastik və polietilen məhsulların parçalanaraq yox olması üçün torpaqda 800, dənizdə isə 400 il vaxt lazım gəlir. Hər il okeanlara 150 ton plastik tullantı atılır. Hər il milyonlarla dəniz canlısı plastik tullantılar səbəbindən tələf olur. İnsan orqanizminə zərərli maddələrin 80%-i plastik tullantılardan daxil olur. 2017-ci ildə Azərbaycanda istehsal olunan plastik qablaşdırma məhsullarının həcmi 2010-cu illə müqayisədə təqribən 2,5 dəfə artıb. 2009-cu illə müqayisədə plastik qablaşdırıcı idxalı isə 5 dəfə çoxalıb. Ölkədə hər il orta hesabla adam başına 24 kilogram plastik tullantı yaranır. Prezident İlham Əliyev 2019-cu il fevralın 7-sində Azərbaycan Respublikasında plastik qablaşdırma tullantılarının ətraf mühitə mənfi təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Gəncləri tullantıların idarə edilməsi işinə dəstək olmağa, onların çeşidlənməsi və azaldılmasına öz töhfələrini verməyə çağırırıq. Plastik tullantılara qarşı mübarizədə bir olaq, könüllü olaq.